Könül məni yaxşı tanıyır. O bilir ki, mənə yalan danışmaq. Mən uşağı deyiləm, hər şeyi bilirəm. Hər şeyi? Hə, hər şeyi. Könülü aldatmışsan ki, sadə həyat yaşayırsan. O qədər vardan dövlətdən imtina eləmişsən sevgi və görə. Sən bulağı hardan? Bilirəm. Könüldən azca ayıq sayıq olmaq bəs eləyir bütün bunları bilməyə. Gedib müdürə bütün borcu ödəmişsən nə ilə? Pul tapmaq o qədər də problem deyil. Borc tapmamışsan o qədər pulu. Dünən səni gördüm. Bahalı bir dənə maşına minirdin. Sonra getdim bir dənə kişi ilə görüşdüm. O kişi ödəyib bu qədər pulu, hə? Mən səni ilk görən gündən dedim ki, sən buranın adamı deyilsən. Düz tapmışam. Firuzə, mən bilmirəm sən bulana niyə maraqlanırsan. Amma sənə çox güclü fantaziyan var. Sənki qədər ola bilməz. Söhbəti yayındıra bilərsən, amma məni aldada bilməzsən. Sən nə istəyirsən fikirləş. Yəni, düşünməkdə azadsan. Amma inan ki, sənə fikirləşdiklər mənə vecimə də deyil. Çiyinlərin yükü də azalsın. Bilirəm, axı ağırdır. Nə dərsin, nəsin? Sənin yaşadıqlarını. Mən sənin yaşadıqlarını danışıram. Əgər sən də ağzını açıb danışsan, hər şey çox yaxşı olacaq. Özümdən söz çıxartma, Orxan. Reyhan, mən səni çox yaxşı tanıyıram. Mən bilirəm ki, sən Fərhad kimi adamın yoldaşı olası deyilsən. Niyə? Niyəsini sən deyəcəksən. Yenə soruşuram. Niyə məcbursan burada qalmağa? Yox, yəni niyə mənim kimi bir adam Fərhadın yoldaşı ola bilməz? Fərhad məni sevir, qızımı sevir, bizi qoruyur. Əsil ailə başçısıdır. Nə lazımdır başqa bir qadına? Reyhan. Keçən dəfə küçədə gördüm sizi. Gördüm ki, dava verirsiniz, davanızı eşitdim. Küçədə dalaşan birinci ailə biz deyilik ki. Sən də ailə qur görəcəksən. Nə qədər çox istəsən də bir-biri olur da, dava dalaşdı. Yox, yalan deyirsən. Orxan, məndən uzaq dur. Mən istəmirəm ki, bu məsələyə görə ailəmə söz-söhbət düşsün. Fərhad itirmək istəmirəm. Qardaşı? Dəqiq oydu. Can, qurban olum sənə. Gedib əclafın payına verəcəm. Bayan, sən nə inəmək istəyirsən? Özün cəzalandırmazsın onu. Belə adam polisə təhvil vermək lazımdır. Gedək şikayətimizi. Siz Rəşid tək qoymayın, yaxşı? Biz getdik. Aferin, narahat olma. Mənə görə oldu. Mənə görə oldu.
Afin, eğer bir şey olacaqsa, deməli olacaq. Sən dayanı evə gətirməsəydin də, o cür adamlar çöldə bayırda niyə yanından düz keçdi? Niyə əyri baxdın deyib davadalar salır. Boş ver. Gedim həkimlə danışıb gəlirəm. Sen gel. İçeri niye girmedin? İşim var, gitmeliyim. Mesaj yazmıştın bana. Dedin ki, sen neyse danışmalıyım, hiç ne başa düşmedim. Ne danışmalısın? Orhan. He, ne olur? Hamısını açacağım. Diye ne olur, iyi ki öğrenir. Dedi ki, sen neyse danışmalıyım de danışmır. Şey hiç neyi? Sen onunla baş koşma. Niye ana? Deli olmuşam mı? Düzün demek istedim de. Ay kız, yaxşı dayan görək. Şimdi ne diyecek? Demek istiyirdi ki, sen uşaqlıqda bir balaca xəstələnmişdin. Ben de indi cavan idim da. Yaxşı baxa bilməmişdim sənə. Həkimlər demişdi ki, bu uşaq yaşamayacaq, öləcək. Elə onu demək istəyir. Nailə, görsən, bax, ölməmişəm, buradayım, gəl. Danışarıq, narahat olma, yaşı. Mütləq danışarıq. Hələlik. Hələlik oğlum, hələlik. Ne eləmək istəyirsən, ha? Niyə qoymadın deyim? Lazım deyil. Qoy bilməsin. İndiyə qədər bilməyib, bindən sonra da bilməsin. Qoy elə sirr olaraq qalsın. Niyə? Bilmək onun da haqqıdır. Onun günahı yox deyə. Sən biləndə nə oldu? Necə təsir elədi sənə? Yadında da özünü necə hiss eləyirdin. Bəs o bilsə nə olacaq? Bütün dünyası dağlar ya onun. Qururu sınar. Necə yaşayar, nə düşünər? Özünü artıq adam kimi hiss eləyər. Qoy elə bilməsin. Yaxşı qutardız. Sənin burada nə işin var, Ayqaz? Rəşiddən qabaq səni başa salmağa gəlmişəm. Rəna, rədd ol, sənin nə deyəcəklərin mənə maraqlı deyil. İstəsən bu dəqiqə yanına gedərəm. Amma fərqi yoxdur.
O ağıllı-ağıllı danışan qaynatabı da sözümü çatdır. Ay kız, tərbiyən olsun, aqsaqqal kişi de o. Görək necə qanı yatıra biləcəksiniz? Rəşidə denən ki, polisin yanında qardaşımın adını çəkməsin. Ay kız, sənin qardaşın əlində bıçaq gəzən adamdır. Nə gözləyirsən ki, keçdiz onsuz da tutulacaq? Onda məndən incimə. Başınıza bundan da pis işlər gələcək. Burada yük sənin üzərbə düşür. Bilmirəm, nə inirsən elə, mənim qardaşımın adı çəkilməməlidir. Düzəlirsən yavaş yavaş. Daha nə qalıb bir iki gün evə gedərik. Biraz da döz. Yeməyini də yedin. Zorla nə edeyim də? Yox, yemək lazımdır. Vaxtı vaxtında. Gəl. Aa, Şəfiqə gəldi. Səmin. Gəl, gəl, xoş gəlmişsin. Xoş gəlmişsin. Gəl, gəl, gəl. Nə, no, Şəfiqə? Otur, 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 otur. Təzə gün qalxıb. Heç bilirəm ki. Gedim çağıram tıbbaçısını. Yox, yox, yaxşıdır. Da bu vəziyyətdə niyə durub gəlmirsən bura? Rəşid onsuz da burada da ona görə gəlmişəm. Nə olub ki, Rəşidə? Heç nə. Yüngülcə yaralanıb. Yüngülcə yaralanıb? Ya bizi qorxutmaq istəmirsən? Zənnə hər şey yaxşıdır. Narahat olma. Ha, şükür. Yəqin hamı indi Rəşidin yanındadır. Ha, hamımız gəlmişik. Ha, bunun dərdi başqa deyə. Bu soruşmaq istəyir ki, Xəyyam da oradadır, ya yox. Xəyyamla nə deyəcək, görüşməyin? Yox. Bizimkiləri bilirsən də. Bir dəfə gəldi, gizlincə. Onda daha gün yatmışdı. Ha, inşallah görüşərsiniz. Qoy çağırım tibbacını ölçümdə. Yox, yox, mən gəldim, ay günə baş çəkim. Yaxşısın, indi. Hə, yaxşıyam. Səni gördüm, lap yaxşı oldum. Rəngin ruhun özünə gəlib. Yaxşıyam, amma narahatam. Nə, yaxşıdır, pis deyil. Düzəlir. Rəşid də inşallah yaxşı olar. İnşallah. Hə, könül. Məhlədəyəm, elə indi gəlib çatmışam. Bir-iki dənə işim var, görüm, onları sonra görüşək. Yaxşı, oldu. Rezvan! Buyurun. Gel bunları tut. Tut. İşten çıxanda yadımdan çıxdı, sənə demək. Eğer işləri tez qurtarsan, könüllə görüşə bilərsən. Bunu elə işte deyə bilərdin də. O sözə görə niyə əziyyət çəkib bura gəldin? Yox, əziyyət deyil. Mən dostlarıma dəyər verirəm. Çox sağ ol. Mən yaxşı dostam Rezvan. Yaxşı sir saxlamağı da bacarıram. Nəsə lazım olsa xəbər eləyərsən. Sağ ol. Sağ ol. Bu qız mənə problem yaratmasa yaxşıdır. Bu məndə qaldı axı. Firuz... Bir də kim deyib onu dalıca gedəni? Qalsın, soru verir. Qızım, tap görüm nə sürprizim var sənə? Sürpriz? Buradan çıxıram. İnşallah çıxarsan. Olmadı. Ha, Rəşi sağaldı. İnşallah o da sağalar tezliklə. İnşallah. O da deyil. O da deyil. Tapmadın. Hmm.
Necəsən? Xoş gəlmişsən. Deyirəm, xəstə olmasaydın, səndən çox incəyəcəydim. Akif, o mənimlə gəlib, mənimlə də gedəcək. Tez ol, çıx bari. Akif, deyirəm ki, o mənimlə gəlib. Sən narahat olma. Çox yox, 2 dəqiqə vaxt alacaq. Sonra da özüm çıxıb gedəcəm. Sən deyirsən, məni başa düşmədin. İstəyirsən, adamlarımı çağırım, onlar sən açsın bayrağı. Akif, onlar çoxdandır bir-birlərini görməyiblər. Narahatdırlar. 2 dəqiqə vaxt ver, danışsınlar. Sən nə deyirsən? Deyirəm ki, Aygünü sən bu vəziyyətə salmışsan. Bəsdir də. Bəsdir öz hiqqəvi yeritdin. 2 dəqiqə vaxt ver. Nə yaxşı ki, gəldiyik bura. Neçə vaxt heç bir-birimizə normal vaxt ayıra bilmirik. İstirahat edə bilmirik, dincələ bilmirik. Ancaq iş, iş, iş. Sən ürəninə bax, istəyir, biz gələk də bura. Ürəyim istəyir, tez-tez gələk. Onda tez-tez gələk, yaxşı? Yaxşı. İş demişkən... İşdən nə vaxt çıxırsan? Sən demişdin ki, Aygün özünə gəlsin, danışarıq. Könül, mən səndən çox xahiş edirəm. İstəyirəm, mənə düz başa düşəsən. Başa düş ki, mənim o qızla aramda heç nə ola bilməz. Yəni, belə olmur da, mənə güvənmirsən, mən də pis oluram. O iş istəmirəm, orada işləmə, bu iş istəmirəm, burada işləmə. Yəni, bu nə qədər belə olacaq? Əslində düz deyirsən. Mən səni başa düşürəm, o qısqançlıq məndə də var. Amma bir müddət burada işləyim, pulumu düzəldim, ondan sonra gəlib rahat bir iş tapıb işləyərəm də. Olar. Yaxşı, sənə inanıram. Mən gedim bir dənə əlimiz müyün, biraz özümə gəlim. Qaydanda başqa avro ilə qaydayacaq. Bax, çalış sən də avrovu düzəld. İşdin mənim? Yəni, sən bil ki, mən səndən başqasına. Baxacağım.
hediye alıp. Qoyub sağ cəbə. Özünüzü bile salacaksan. Saat yere. Onsa kaçmağa yeri yok. Kulaklaşın yoksa biraz ama. Gör ne de. Yaxşı koy yere söhbət edin. Yolağız. Kulağız gör ne de. Yolağız. Çok danışma yolağız. Yaxşı. Çıx git. Gel. Gel git. Çekilin kenara. Git. Xəstəni bırak git. Ha. Seninle işimiz yoktur. Çıx git. Kulaklaş. Çıx. Baba işimiz yoktur sana. Çıx git. Çıx, çıx. Bana görürsün, heç sinirlenmir. Çıx. Gəlmə. Rəşid, gələcəm, Rəşid. Ha, gələsin. Hala geç. Meryem götürmeye. Ha? Laf yaxşı. Gede bir yerde götürey kızımızı. Gede ya. Meryem de ana atasını bir yerde görende sevinir. Ha? Ne masalada? Hiç. Hele lazımdı. Niye?
Necə niyə? Biz sənin ailə deyilik. Sən həmişə demirdin ki, xoşbəxt olaq, hamı bizi belə görsün. Düzdür? Aha. Sən deyənə eləyirəm də. Nəsə, gecəcəz, xəbərə çıxarız yəqin. Gedək. Gedək. Tuba'ya göre belirirsen ha? Sen şu ne farkı var? Farkı var. Narahat edirsen ha? Yok. Düzün de. Ferhat. Sen de benim kimi rol oyna. Gülümse. Her şey yaxşı olacak. Ama bir taraftan hoşuma geldi. Seni böyle görüp deli olacak. Gideyim. Çox sağ ol. Yaxşı varsınız. Buyurun, borcumuz axsaqqal. İcazə versəyiz, mən onu bir kəlmə söz deyərdim. Amma bilirin ki, problem olmasın da. Nə problem? Sən bilsən, nə tər adamlardan zan bala. Evdəkiləri vaxt ayırmayıb, küçədə onun bunun anasını bacısını izləyən adamlardansın. Sən məhlədə sənə yaxşı oğlan desinlər deyə yaşayırsan. Deyəsən, mən o namus soğumla səhv salmışsan, axsaqqa. Namus? Sən namus nəyə deyirsən? Evli bir adama şər atmağa namus deyirsən? Sən heç nəyə araşdırmadan, heç nəyə örgənmədən əlində bıçaq almışsan. O, sən başa düşməzsən. Nəyə başa düşmərəm? Sən bir canı qıymaq istədin, nə bula? O canı ki, sən yaratmamsan. O canı ki, günahsız idi. Mən çox istəyərdim səni içəridə bütün bunları fikirləkəsən, başa düşəsən. Başa düşsən, o içəridə keçirdiyin illər boşa getməyəcək. Başa düşməsən, bütün ömrün boşa gedəcək. Çox sağ ol. Oldu, borcumuz. Sağ ol, mən sözümü deyirdim. Sağ ol. Ha, Fazil. Çatıram, çatıram. 2-3 dəqiqəlik yolum qalıb. Oldu, oldu. Nayda düz deyir. Orxan məsələsi bu gün partlayacaq. Fazil'de bir şey fikirlersin.
Çok sağ ol. Nerededir? Biraz onlar çıkıp. Bir soru şu, hara gidiyor? Kimin yanına gidiyor? Bilir misin hansı tarafa meyillenir? Hiç özüm de bilmiyorum bu meselelerin axırı ne olacak. Əzizə. Ay Əzizə. Ay can. Evdəsən? Hə bacı, evdəyəm, gəl. Gəl, xoş gəlmişsin. Salam, hər vaxtın xeyir. Salam, şəhər. Salam, salam. Otur bacı, otur. Çay gətirəm. Yox, çox sağ ol Əzizə. Sağ ol. Necəsən? Salamatçılıqdır. Şükür Allah, yaxşıyam. Sağ ol. Rəşid necədir, yaxşıdır? Rəşid də pis deyil. Şükürlər olsun. Şükür, laf yaxşı. Mən Xəyyam haqqında danışmağa gəlmişəm. Xəyyam haqda? Nə olub ki? Heç nə olmayıb. Aygün də, Xəyyam da hər ikisi mənim balalarımdır. Hər ikisi də bir-birlərin üçün necə narahat olurlar, mən bunları gözümlə görmüşəm. Qızın başına bir iş gəldi ki, bizə narahat olduq. Amma Niyaz, onlar bir-birlərinə başqa cür baxırlar. Mən o baxışları görmüşəm. Gəlin onları bir-birindən ayırmayın. Onlar bir-birini sevir. Aygün xəstəxanadan çıxandan sonra bizə elçi gəlin. Salam Könül, necəsən? Salam, yaxşıyam. Vermir ev o kız. Könül, seninle mütləq danışmalıyam. Mən hər şeyi öyrəndim. Reyhan hər şeyi danışdı mənə. Thank you.
Emir'e gitti. Yatarsın. Yakışan, rahatsan. Ha, yakışıyorum, rahat olma. Her şey yakışır. Yakışı şoförle geldi sıktı. Yoksa işim kırık olacaktı. Ha. Siz deyiz sana. Otağa girmeyi görmeseydi benim için batardım. Şükür. Tuttular, apardılar. Daha rahat olmarak. Geldin Şefika. Ofelia. Sen burada ne işin var? Arvadın hanı. Arvadın axı demiştim, kardeşim tutulsa pis olacak ona. Avala, senin kardeşin öz axmaqlığından tutulub. Ofelia'nın buraya ne dəxil var? Onda gelsin danışsın, görün benim burada ne işim var idi. Məni Ofelia bura onda niye getirmişdi? Rana, bəsdi. Sen bu eve işləməyə gelmiştin. Özü apara bilmədin, ona göre de qovuldun. Xeyr. Arvadım məni bura gəlin kimi gətirmişdi. Rəşidlə tanış ol, öyrəş, Rəşidə ələ keçirim.